Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1831 yeni yoluxma faktı qeydə alınıb. 545 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan redaktor Nöqtaza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 27 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 256.201 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 236.151 nəfər müalicə olunaraq sağalıb, 3.491 nəfər vəfat edib. 16.559 nəfər aktiv xəstə sayı var. Ölkədə son sutka ərzində 10.590, hazırki dövrədək isə 2.837.044 test aparılıb. Ermənistan Təhlükəsizlik Şurasının binası bu andan etibarən Türkiyənin Ermənistandakı səfirliyi, katibi isə Arman Qriqoryan Türkiyə səfiri və maraqlarının xidmətçisidir. Axar Nöqtaz xəbər verir ki, bunu Daşnaqstun partiyasının rəsmi nümayəndəsi İşxan Saqatelyan İravanda keçirilən mitingdə çıxışı zamanı deyib. Təbii olaraq Ermənistan vətəndaşları Təhlükəsizlik Şurası katibinə Türkiyənin Ermənistandakı xəfiyyəsi kimi yanaşmalıdırlar. Ermənistanda iki xətt var. Birinci xətt Ermənistanı pseudo sülhsevərlik bəhanəsi ilə məhv aparmaq istəyən Nikol və onun komandasıdır. İkinci xətt bizik. Biz milli dəyərlərimizi, dövlətçiliyimizi artsaxı qorumaq istəyirik. Bizim istiqamətimiz qalib gəlməlidir, deyə o bildirib. Xalq artisti Flora Kərimova Xəzər televiziyasında yayımlanan Dəyişən Cavab verilişində qonaq olub. Kult.az xəbər verir ki, Flora Kərimova şəxsi həyatı ilə bağlı çox maraqlı etiraflar edib. İki dəfə ailə qurmuşam, üçüncü ailəm saxta olub. Çünki 20 ildən artıq məni xaricə buraxmayıblar. Hamı qastrola gedirdi, məni qoymurdular. İlhamə Quliyeva adımdan anonim məktublar yazırdı. Deyirdi ki, oxuya bilmir. Qızım üçün deyirdi ki, mənim övladım deyil, uşaq evindən götürmüşəm. İlhamə Quliyeva ilə onun ailəsi danışmışdılar ki, evi əlimdən alsınlar və məni oradan çıxarsınlar. Üzərimə bıçaqla gəldilər. Bizim 3 avtomobilimiz var idi, onları da əlimizdən almaq istəyirdilər. Flora Kərimova həyat yoldaşı Cərrah İbrahim Topçubaşov və ikinci həyat yoldaşı Faiq Şəfiyev ilə İlhamə Quliyevanın münasibətinin olduğunu iki dəfə açıqlayıb. Faiq və İbrahim məndən öncə İlhamə Quliyeva ilə münasibətdə olublar, sonra hər ikisi mənimlə evləndilər. Ermənistan köhnə səhifəni bağlamayana qədər tarixdə yeni səhifə aça bilməz. Axar Nöqtaz xəbər verir ki, bunu Ermənistanın vətəni xilası hərəkatının lideri Vazgen Manukyan deyib. Onun sözlərinə görə Paşinyan vəzifəsindən istifaya getməməklə bərabər Ermənistana Azərbaycan və Türkiyə ilə dostluq proqramı təklif edir. Elə zamanlar vardı ki, buna görə güllələnmə olurdu. Təəssüf edirəm ki, o dövrlər keçdi. İndi biz bu biabırçılıq səhifəsindəyik və onu döndərə bilmirik. Növbəti səhifədə bizi çox çətinliklər və böyük imkanlar gözləyir. Nikol Paşinyan təkcə bizim keçmişimizi yox, həm də gələcəyimizi məhv edir. O, Ermənistan Təhlükəsizlik Şurasının sədrinin Türkiyə ilə münasibətlərin korrektə edilməsinə dair bəyanatının gülüc olduğunu bildirib. Türkiyə ilə münasibətlərimiz əvvəldə indi də çətindir. İndi müharibə bitməyib və düşmənimiz Türkiyədir. Bundan sonra dostluğa can atmaq sadəcə gülüncdür. Manukyan regionda kommunikasiyaların Azərbaycanla Türkiyənin izin verdiyi qədər açılacağını söyləyib. Hazırda Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisindəki tibb müəssisələrində icbari tibbi xidmətin tətbiqinə başlamaq üçün hazırlıq işləri aparılır. Bunu İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Tibbi İddialar Departamentinin rəhbəri Vüqar Qurbanov deyib. Onun sözlərinə görə hazırda 59 rayon üzrə icbari tibbi xidmət tətbiq edilir. Aprelin 1-dən qalan bölgələrdə, o cümlədən Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisindəki icbari tibbi xidmətin tətbiqinə başlanılacaq. Vüqar Qurbanov qeyd edib ki, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisindəki tibb müəssisələrində aparılan hazırlıq işləri çərçivəsində tibb müəssisəsində qeydiyyat sisteminin qurulması, icbari tibbi xidmətin strukturuna uyğun olaraq xəstəxanalarda yer dəyişmələrin edilməsi, yəni poliklinika ambulator xidmətinin tibb müəssisələrinin birinci mərtəbəsində, stasionar şöbələrdə poliklinika ambulator xidmətlərinin verilməməsi kimi tədbirlər həyata keçirilir. Elə xidmətlər var ki, onlar icbari tibbi xidmətlər zərfində əhatə olunmur. Həmin xidmətlərin ödənişlərinin həyata keçirilməsi üçün bank şöbələri, post terminallar quraşdırılacaq. Hazırda bunun üçün xəstəxanalarda onların yerləri təyin olunur. Necməddin Sadıqov yenə gündəmdədir. Müharibə gedən zamanlarda təxminən oktyabrın 20-sində və ondan sonrakı vaxtlarda postlarda, kazarmalarda, hərbi hissələrdə Sadıqov olan fotoların hamısı ya cırılmışdı ya da ki fotodakı baş hissəyə qara yapışdırıcı lent vurulmuşdu. Pravda Nöqtazın xəbərinə görə bunu Facebookda tanınmış jurnalist Vətən Müharibəsinin könüllü iştirakçısı Akşin Kərimov yazıb. Jurnalist bildirib ki, əslində müharibə gedən vaxt döyüşçülərə
Necmettin Sadıqovla bağlı heç bir məlumat verilməyib. Bu barədə bir məlumat verilməli idi ki, Sadıqov artıq sizin baş qərargah rəisiniz deyil, amma bu barədə yüksək komandir heyəti əskərlərə bir kəlmə də məlumat vermədi. Ümumiyyətlə bu mövzuda qəribə bir susqunluq var idi. Sadıqovun fotolarının o günə salınmasına gəlincə, bu bir neçə mesaj verirdi. Sadıqov müharibədə xəyanət yolunu tutub, vəzifədən çıxarılmaqdan betər olub. El dili ilə desək vurulub. Sadıqov əvvəlki dövrlərdə də orduya zərbə vurub, onun heç bir xidməti olmayıb. Onu da qeyd edək ki, ötən gün Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi general polkovnik Necmettin Sadıqov Dubayda istirahətini yarımçıq qoyaraq Bakıya çağrılıb. Yeni Sabah xəbər verir ki, bu barədə tanınmış jurnalist Əvəz Zeynalı paylaşım edib. Sosial şəbəkədə paylaşılan foto İstanbul Hava Limanında çəkilib. Ermənistanın baş naziri Nikol Paşinyan növbəti dəfə regional kommunikasiyaların blokdan çıxarılmasının vacibliyini vurğulayıb. Publika.az xəbər verir ki, bu barədə o Armavir vilayətinin Araqas kəndinin sakinləri ilə görüşdə bildirib. Paşinyanın sözlərinə görə yolların açılması Ermənistan iqtisadiyyatı və sənayesinin inkişafında vacib rol oynayacaq. Nümunə olaraq mis filiz mədənçiliyinə işarə edib. Paşinyana görə orta müddətdə Ermənistandan misin ixracını qadağan etmək və əvəzinə mis əritmə zavodları tikmək lazımdır. Filiz Ermənistanda emal olunmalı, əlavə dəyər qazanmalı və iş yerləri yaradılmalıdır. O Ermənistanın mislə zəngin olduğunu, lakin sənayesinin modernləşdirilməsi və mis əritmək üçün potensialın yaradılmasının kommunikasiyasız mümkün olmadığını xatırladıb. Bu kontekstdə Paşinyan regional nəqliyyat infrastrukturlarının blokdan çıxarılmasının vacibliyini qeyd edib. Bəzi qərarlar verməliyik, anlamalıyıq ki, Azərbaycan ərazisindən keçə bilmərik. Eyni zamanda onlara da bizim ərazimizdən yol vermirik. Biz mövcud marşrutlardan qarşılıqlı istifadə etməyə bacarmalıyıq. Ümumiyyətlə, Ermənistan bölgəyə başqa bir bucaqdan baxmağa başlamalıdır. Ermənistan ətrafında əlverişli bir mühit yaratmalıyıq. Ancaq qonşular da Ermənistanla münasibətdə mövqelərini dəyişdirməlidirlər. Peyvənd vurulduqdan sonra sol qolumda sızıltı hiss etdim. Axar.az xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin peyvəndin yaratdığı əks təsirlər barədə danışarkən deyib. İlk 5 saat ərzində heç nə yox idi, sonra sol qolumu qaldıranda sızıltı hiss etdim. Bir neçə gündən sonra peyvənd vurulan nahiyənin üzərinə basdıqda bu sızıltı çox az hiss edilirdi. Bütün yan təsirləri bu idi, o bildirib. Peyvənddən sonra yataq otağında termometr saxladığını qeyd edən Putin, peyvəndin səhəri gün yuxudan oyandıqda ağrı hiss etdiyini, lakin temperaturunu ölçdükdə isə onun normal çıxdığını bildirib. Dünyanın aparıcı kütləvi informasiya vasitələri hələ də Azərbaycanın 44 günlük müharibədəki möhtəşəm qələbəsindən yazırlar. Publika.az xəbər verir ki, Azərbaycan ordusunun pilotsuz uçuş aparatlarının istifadəsindən döyüş təcrübəsi artıq bir çox ölkənin baş qərargahından tədris mövzusuna çevrilib. Kiçik Azərbaycan dünya güclərinə açıq şəkildə nümayiş etdirdi ki, maraqları naminə erməni işğalını dəstəkləmək hər şeydən əvvəl təcavüzkarı örtbasdır edən və bir sözlə beynəlxalq hüququn prinsiplərinə riayət etməyə çalışanların özləri üçün çöküşə çevrildi. Məlum səbəblərdən bu çoxlarının ürəyincə deyildi. Fransa Prezidenti Emmanuel Macron açıq şəkildə Ermənistanın tərəfini tutdu. Yenə də şəxsi maraqları naminə erməni mənşəli Fransa vətəndaşlarının minlərlə səs dəstəyi verdiyi yaxınlaşan prezident seçkiləri risk altındadır. Cənubi Qafqazda ortaya çıxan yeni geosiyasi reallıqda Almanya sustu. Ancaq bir gün əvvəl Azərbaycanı edilən yüksək bir hücumla bu susqunluq pozuldu. Belə ki, Almanya Federativ Respublika İctimai Televiziyasında yayımlanan talk show-nun efirində aparıcı Markus Lanz Azərbaycanı bütün ölümcül günahlarda qınamağa başladı. Ölkəmiz tənqidlərə yad deyil, üstəlik əksər hallarda iddiam kampaniyasının arxasında uzun erməni qulaqları və burunları görünür. İndi də Almaniyanın İctimai Televiziyasının efirində belə bir açıq anti-Azərbaycan təxribatına müştəri tapmaq çətin deyil. Bu ilin mart ayının əvvəlində Avropa Xarici Əlaqələr Xidmətinin Rusiyanın dövlət mediası vasitəsilə Almaniyaya qarşı hədəfli dezinformasiya kampaniyası aparıldığını bildirən bir hesabat yayımladı. Bir neçə il əvvəl Federal Konstitusiyanı Mühafizə Bürosu öz hesabatında Rusiyanın dövlətə məxsus media qurumları RT, Deutsch və Sputnik vasitəsilə Alman ictimai rəyinə gizli təsir göstərməyə çalışmaqda günahlandırdı. Bildiyiniz kimi bu media quruluşlarını qudurğan anti-Azərbaycan və anti-Türk təxribatında bacarıqlı olmuş tanınmış Margarita Simonyan rəhbərliyidir. Bütün Azərbaycanları narahat edən sualın cavabı budur. Son illərdə nəzərə çarpan Rusiya-Türkiyə yaxınlaşmasına baxmayaraq, xüsusən Qarabağdakı son müharibə fonunda Simonyan nəzarətində olan Sputnik Ermənistanında anti-Azərbaycan və anti-Türk kampaniyası davam etdirir. Başqa bir sual budur ki, bu Simonyanın öz təşəbbüsüdür, yoxsa müəyyən güc dairələrinin sifarişidir?
Ermənistanın baş naziri Nikol Paşinyan apreldə istifa verəcək. Redaktor Nöqtaz bildirir ki, bu barədə RIA Novosti istinadən xəbər verir. Məlumata əsasən o bunu martın 28-də Ermənistanın Armavir vilayətinin Araqaz kəndinin sakinləri ilə görüşdə bildirib. Qeyd edək ki, Ermənistan qanunlarına görə parlament hazırki hökumət başçısının istifasından sonra onu 2 dəfə baş nazir seçməsə, növbədən kənar seçkilər təyin ediləcək. Bu vəziyyətdə Paşinyan baş nazir vəzifəsini davam etdirəcək. Bundan əvvəl isə o ölkədə növbədən kənar parlament seçkilərinin iyunun 20-sində keçiriləcəyini söyləmişdi.